mənim işimlə bağlı olaraq problem yaranmadı. Çünki adətən işim evdən görürəm, icra edirəm. O cəhətdən heç bir problem yaranmadı. Bu karantin rejimində 2 gün belə bazar günlərin ki, nə deyək, karantinə saldılar. Yəni bu immuniteti qaldırmaq üçün belə təmiz havada olmaq lazımdır. Onda deyir, bağlı, yəni evindən çölə çıxma. Evdə indi hamı bağda oturmur ki, indi mənim kimi insanlar, məsələn, bu hökumət evində olur. Bir dənə orada yaşıllıq yoxdur, gül dibçəyindən başqa bir şey yoxdur. Yəni bu insanlara əksinə xəstəlik verir. Mən buna, yəni həkim olmasam da, bu xəstəliyin, yəni insanların zəifləməsinə və nəticədə bu xəstəliyə tutulmasına deməkdir. Bu və ya digər xəstəliyə, indi bir bu virus indidir. Yəni insanın orqanizması zəifləyirsə, o deməli istiyə də pis cavab verir, sərinə də, küləyə də, o birtinə də. Yəni bu, mən bunu məqbul saymıram.